Yatıyaması o. Yukarı gelmiyor. Yukarı gelmiyor. Ana simülatör çılmadı size. Polisler ben tercih gösteriyorum. Mən də gedirəm sizinlə. Mən də gedirəm sizinlə. Ha, sən hara aparırsan, çox sonu deyir. Hara aparırsan, çox sonu deyir. Kimə məlumat verməsin, hara aparırsan? Hara aparırsan. Yerini deyir. Basın başa, basın başa. Basın başa, basın başa. Basın başa. Basın başa. Basın başa. Basın başa. Basın başa. Götürün hapise. Onu da basın başa. Götürün hapise. Götürün hapise. Götürün hapise. Polis başını kapağın kesin. Bağırın ne var? Sen çıksa benim kolum. Basın başa. Sen çıksa benim kolum lan tutursan. Yoksa yine. Sen çıksa benim kolum. Vay fikir verme. Yəqin ki çəkdiniz, mən zorla maşına basmaq istəyirdilər. O mənə deyir ki, bunlar hamısı harınlayıb, mən də dedim harınlayan sizsiz. Mənə deyir ki, məni təhqir eləmişsiniz. Deyirəm, onu sizin də elədiyiniz təhqirdir. Mən ümumi demədim. 4 nəfər saxlanıldı, oğlanı oradan tutdular, apardılar. 3 jurnalistin birinin telefonunu aldılar, onu gördü. 6 6 dənə it vurublar. 6 it yoxdur, dayı onu deyir. 6 iti güllələyiblər. Biz ikisinin üstünün videosunu şəklini görmüşük. Bizim gördüyümüz odur. Dayı burada işləyir.